Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev sosial şəbəkələr vasitəsilə canlı yayım zamanı son günlər abonentlərə göndərilən SMS bildirişlərlə bağlı açıqlama verib. Bildirib ki, bildirişlər müqavilə bağlanması ilə əlaqədardır. Mənzillərə texniki müayinənin keçirilməsi SOKAR Azərqaz İstehsalat Birliyinə tapşırılmışdır. Yəni, bu şərtlərdən də biri isə həmin təhlükəsizliyin qorunması və bu işlərin daha məsuliyyətli həyata keçirilməsi üçün müqavilə bağlanması vacibdir. Xahişim ondan ibarətdir ki, siz vaxt tapdıqda asan xidmət mərkəzlərinə müraciət edəsiniz və öz müqavilələrinizi bağlanırsınız. Çünki biz AGİS bazasında, abonent bazasında, elektron hissəsində sizin kiməsə SMS gedib həmin bizim abonentlərin müqavilələrini görmürük.